Mərkəzi Gömrük Hospitalının kardiyologiya şöbəsində ürək damar xəstəliklərinin effektiv diaqnostikası, müayinə və müalicəsi yüksək ixtisaslı həkimlər tərəfindən həyata keçirilir. Şöbədə xəstələr üzərində TAVI əməliyyatı, yırtıqlar ayaq damarından girilərək qapadılması prosedurları icra olunur. Stasionarda və angiografiyada müayinəyə gələn hər bir pasiyentə dünya protokolları üzrə yüksək ixtisaslı mütəxəssislər tərəfindən lazımi tibbi müdaxilələr edilir. EXO müayinəsi vasitəsilə ürəyin klapanlarının vəziyyəti, ümumi narkozla isə pasiyentə zond uddurularaq ürəyin arxa tərəfindən görüntülər alınmaqla ürək dəyərləndirilir. Son vaxtlar hospitalda kardiologiya şöbəsinin yüksək ixtisaslı invaziv kardioloqları tərəfindən icra olunan əməliyyatlar sırasında transkateter, aorta qapağı implantasiyası əməliyyatını qeyd etmək lazımdır. TAVI əməliyyatı Azərbaycanda nadir icra olunan əməliyyatlardan və tibbin son nailiyyətlərindən biridir. Bu əməliyyat yanaşı xəstəlikləri olan yaşlı insanlar, o cümlədən yüksək ölüm riskli aorta stenozu olan xəstələrin cərrahi müalicəsinin optimal növüdür. Əslində bu doğrudan da çox gurur verici bir haldır ki, məhz Mərkəzi Gömrük Hospitalında TAVI əməliyyatları artıq həyata keçirilir. Ülkəmiz adına da çox mühüm bir addımdır. Çünki bu cür əməliyyatlar aparıcı kardioloji ürək mərkəzlərində, qərb ölkələrində adətən keçirilirdi. Və indi isə Azərbaycanda da bu əməliyyat bizim əməliyyata ehtiyacı olan pasiyentlərimiz üçün, xəstələrimiz üçün əl çatandır. Əlbəttə ki, burada icbari tibbi sığorta üzrə dövlət agentliyinin, dövlətimizin qayğısının çox böyük rolu var, əhəmiyyətli. Çünki bu prosedurda artıq icbari tibbi sığorta sistemi tərəfindən qarşılanır. Bu da deməkdir ki, açıq ürək əməliyyatına gedə bilməyən müxtəlif səbəblərdən, xüsusilə də çox ağır xəstələr, ölüm və ağırlaşma riski yüksək olan xəstələr hal-hazırda artıq TAVI əməliyyatı vasitəsilə asanlıqla, qısa zamanda öz sağlamlıqlarına qovuşa biləcəklər. Əvvəllər bilirsiniz ki, bu aortal stenoz, yəni aorta qapağının darlığı hallarında xəstələrə yalnız çıxış yolu kimi açıq əməliyyat təklif olunurdu və həmin xəstələr adətən 60-70 yaş yuxarı xəstələrdir ki, ürək xəstəliyi ilə yanaşı digər yanaşı xəstəlikləri çox olanlardır. Şəkərli diabet xəstəliyi, yüksək qan təzyiqi, ağciyər problemləri olan xəstələrdir ki, açıq ürək əməliyyatı da onların bu risklərini daha da artırmış olur. Həm anesteziyoloji riskləri, həm də ki ürək əməliyyatı ilə bağlı olan riskləri. İnsanlar yaşlandıqca onların aorta damarı, yəni ürəyin çıxış damarındakı aorta qapağı daralmağa başlayır. Kirəclənmə ilə əlaqədar darlıqlar yaranır. Əvvəllər belə xəstələrdə açıq ürək əməliyyatı həyata keçirilməklə bu klapan dəyişdirilirdisə, hazırda məhz TAVI əməliyyatı ürəyə açıq müdaxilə olmadan aparılan əməliyyatlardan biridir. TAVI əməliyyatının xəstə üçün üstünlüyü odur ki, o 24-48 saat sonra evə buraxılır və gündəlik həyatına davam edir. Aldıq xəstələrimizi əməliyyata, çünki kritik aorta darlıqları mövcud idi xəstələrin. Aldıq ayaq damarlarından girdi, heç bir ümumi narkoz verilmədən xəstələrin söhbəti eləyərək və əməliyyatlarımız uğurlu keçdi, xəstələr özlərini daha rahat, daha yaxşı hiss edirlər. Mən Süleymanova Mehri Nadir qızı, Tovuz rayonunun Qovlar qəsəbə Məharət Məmmədov adına məktəbin riyaziyyat müəllimi olmuşam. Başda prezidentimiz olmaq şərti ilə ona çox təşəkkürümü bildirirəm ki, belə ağır əməliyyatlara sığorta işini elədiyinə görə çox təşəkkür edirəm və Mehriban xanıma da çox yenə təşəkkür edirəm ki, yəni bu səhiyyə işində gözəl işlər görürlər. O cümlədən belə bir ağır əməliyyatın keçirilməsində İlqar Tahiroğluna öz təşəkkürümü bildirirəm, ona çox minnətdaram. Belə əməliyyatları çox gözəl şəkildə yerinə yetirdi. Bizi kimi yaşlı insanlara gözəl xidmət göstərməklə yəni öz işini yerinə yetirdi. Özüm Gədəbəyliyəm, Şirvan şəhərindən gəlmişəm. Mən gələndə çox pis vəziyyətdə idim. Nəfəs alamırdım, yeriyəmirdim. Birinci doktoruma minnətdaram. Elə təsəvvür elə ki, o mənim oğlumdur.
çünkü bana hayat verir. Allah her sizi korusun. Çok sağ olun. Xəstələrimiz 46-47-ci il təvəllüdlü xəstələrimizdir. Gülsürə xanım və Xumara xanım və illərdir təngənəfəslik və boğulma şikayətindən əziyyət çəkən xəstələrimizdir. Və bu xəstələrimizə biz dünən TAV əməliyyatını icra etdik. TAV əməliyyatı döş qəfəsi yarılmadan, ümumi anesteziya verilmədən sadəcə ayaq damarından girilərək ürəyin aorta klapanının dəyişdirilməsi əməliyyatıdır. Və bu əməliyyatlar xəstələrlə söhbət edərək olunur və heç bir kəsik aparılmır və xəstələr gördüyünüz kimi sadəcə qasıq nahiyəsindən girilib və əməliyyatın ən böyük üstünlüyü qısa bir müddətdə olması və xəstənin dərhal özünü yaxşı hiss etməsi və biz bunun şahidiyik. Xəstələr dünən əməliyyatdan sonra artıq axşama doğru mobilizə olunublar və gəzirlər şöbədə bütün günü gəziblər və bu gün də xəstələrimizi evə yazmağı planlayırıq. Xəstələrimiz stabildir və həqiqətən də özlərini çox yaxşı hiss edirlər və bunu daha yaxşı olar ki, xəstələrimizin özlərinə soruşaq. Və maraqlılardır. Özünüzü təqdim edin. Salam, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hacıbə Gülsürə, Şabran rayonundanam. Çox özümü pis hiss edirdim, nəfəs ala bilmirdim. Hətta bu yorğanı da üstümə çəkə bilmirdim. Başda İlqar həkimim olmaqla, Dövlət Gömrük Xəstəxanasının, bütün işçilərin əllərinə mərhəmət və şəfa tökülür üstümüzə. Allah onlara can sağlığı versin. Onların sayəsində indi mən bugün belə danışa bilmirdim və boğulurdum. Neçə yaşınız var? 69-54 dənə. Və neçə ildir belə, yəni... 20-ci ildən laq pisəm, ondan qabağdır belə azmaz idi, 20-ci ildən. İndi tam sərbəstəm, çox şükür. Bütün medikal dərman müalicələrinə baxmayaraq heç bir şəkildə təngənəfəsliyi keçmirdi və artıq son dönəmlərdə baş gicəllənməsi və buna bağlı yıxılmaları və artıq xəstəmizin üzündə də görürük, qollarında da və yıxılmalar mövcud idi və xəstə artıq demək olar ki, gecə sabaha qədər sadəcə oturur vəziyyətdə gününü keçirirdi. Və biz xəstəmizi də yenə ümumi narkoz vermədən ayaq damarından girdik, aorta klapanı dəyişdirdik. Klapanın gradiyenti həddindən artıq yüksək idi və əməliyyatımız rahat, yaxşı oldu və dünən xəstə əməliyyatdan sonra da artıq gəzməyə başlayıb. Nənəmiz özü haqqında biraz məlumat verə bilər, necə hiss elədiyini daha çox gözəl. Özünüzü təqdim edin. Doktor, mən həkimə can sağlığı verirəm. Məni uzun ömür verirəm ki, Məni o sağaltıb, can sağlığı var. Allah onun can sağlığı versin, Allah onun ömür versin. Çox sağ olun. Məni can sağlığı versin. Dünya kardiologiya təlimatlarında artıq TAV metodikası klassik açıq əməliyyatlarla eyni səviyyədə tövsiyə olunur. Sevinir rica alır ki, Mərkəzi Gömrük Hospitalında hazırda TAV əməliyyatı icbari sığorta ilə tətbiq edilir. Kardiologiya şöbəsi kardioloji xəstələrə tam və düzgün diaqnozun qoyulmasına imkan verən ən müasir diaqnostik avadanlıqlarla təchiz olunub. Zakir Rəhimli, Cingiz Abdullayev, Səs TV, Gömrük Hospitalı.